Mesela kömək var, öz iş ve göre edirsən, özün sevirsən, Allah'a göre edirsən. Kömək var, onun özüne göre edirsən, yanında xalçı maksa, o kişiye yaraşan köməkdir. Seriyoz ola bilərsən, yoxsa sənin kitabında elə bir seriyozu deyə bir kəlmə yoxdur? Seriyozun deyə kəlmə yoxdur, çünki biz Azərbaycanlıyıq. Ki insan eşqə düşməməlidir, insan eşqə yüksəlməlidir, obba. O eşqə yüksələndə artıq qarşındakının sevgisinə ehtiyacın qalmır. Ona yalvarmırsan ki, mən səni sevirəm, sən də məni sev. Sən artıq sevirsən, rahatsan. O da sevsə nə yaxşı. Deyirəm, dilim eşidin. Bu səhifədən başqası yalandır, abi. Ha, Lərbal ayıbdır, bilirsən də bu qalın var indi, ya. Qalini, qalini, qalın nədir? Qalın, bu sayfadan başkası yalandır abi.